bu körpənin nənəsiyəm. Mən tələb eləyirəm ki, səhiyyə hara baxır? Mənim 7 aylıq körpəmi həkim səhlənkarına, 2 saylı uşaq xəstəxanası, bağışıq şöbəsinə, Mətanət Rızayeva, mənim körpə balamı səhlənkarının ucundan, mənim balamın qatili oldu. Mən xahiş edirəm, böyük dövlət prezidentimizdən, Mehriban xanımdan xahiş edirəm, mənə kömək eləsinlər, mənim körpə balamın qatili həyatda gəzməsin, onu cəzalandırsınız. Niyə Səhiyyə Naziri, niyə buna bizi qəbul eləmir? Mənim körpə balamın qucağında meydi, ayın 20-si gəldim onun qəbuluna. Deyirlər ki, Səhiyyə abid eləyir. Meyd qucağında, mən Azərbaycanlıyam, mən erməni deyiləm. O ermənidir, mənim qəbul eləmədi. Mənim körpə balam meydi əlində qucağında qaldı. Baxın, ay millət, ay millət, baxın, belə körpəyə qıydılar. Səhiyyə kör olubdur, axalatdılar, insanların qanını içir. Ay millət, baxın, mənim körpəmə, mənim körpəmə, mənə səs verin, ay millət. Balalarınızı qoymayın, bugün mənim balam öldü, sabah sizin balanızı öldürəcəklər. Ay millət, səsimə səs verin, Səhiyyə qatildi, Oqtay Şirəliyev qatildi. Veridi bulastı həkimlərə, həkimlər də insanların, körpələrin qanını içir. Kömək eləyin, kömək istəyirəm. Ay prezidentimiz, ay Mehriban xanım, sənlə kömək istəyirik. Sizin qəbulunuza qoymurlar bizi, bıraxmırlar, Səhiyyə qəbul eləmir. Niyə? Mən kasıbam ona görə, mənim pulum yoxdur, mənim insanam, mən Azərbaycanlıyam. Əgər Azərbaycanlıqda, əgər müstəqillikdə danışırıqsa, mənim haqqım var. Körpə ailəmin haqqını istəyirəm. Mətanət Rızayev asuda yaşamasın, qatildir, uşaq qatilidir Mətanət. Xahiş edirəm, orqanlar, orqanlar, orqanlar buna bigana yanaşmasın. Oqtay oturmada şellənir, haqqın içir, şellənir, qəbul eləmir. Baxın, konfetlə çay içir, meclis sıralara tapşırır ki, get oy mənim o. Mən balam, mən balamda sistem gedirdi, sistem iynədən çıxdı, balamı qanaxdı. Həkimdən, balamın ayına çıxmaqdansa, gəlib o posteli yığışdırırlar, Mətanət qan içir. Sən gəlib mənə o ədyalı yuduzdurur, tez elə o qanun ədyalı yox, gəlib görən olmasın deyir. Mehriban xanım Əliyeva, əsker anası, mən də sizdən bir ana kimi xahiş edirəm. Bu məsələ siz baxın, mənim balamın qanı yerdə qalmasın. Uşağın özü açıbdır. Bəli, bəli, açmışıq, amma prokurorluqdan heç bir şey cavab hələ gəlmir. O işçi hələ də işləyir, hələ də gəlir işə və bu zaman bilmirsən neçə nəfərdə, hələ də bu həkimi neçə nəfərdə öldürəcəkdir. Prokurordan heç bir cavab çıxmır, hələ də heç nə bizə xəbər verir. Hadisə neçə vaxtdır başlayıb? Hadisə 20-si oldu, ayın 20-si. Uşağa dərman veriblərmiş, ikinci dəfə gəlib həmin dərmanı verirlər. Yemək az yiyirdi, nəticə biraz göyə çalırdı. Gətirdi, dedilər ki, bu uşaq da Ramin həkimin yanında gətirir. Uşaq xəstəxanasında Ramin həkim, Ramini zəlil qalsın. Raminin yanına gətirdi, 2 dənə dərman yazdı, dedi bu uşaq da Uziyə göndər, hamısı pullu. Rənginə göndər, hamısı pullu, hamısını pullu elədik. Devlət olalar, hanı devlət? Hansı devlətə, hamısı pullu elətdik, dedi ki, bu uşaqda belə bir ciddi problem yoxdur. 2 dənə dərman yazdı, aparın bunları evdə elədin. Elətdik, uşaq gördü, yenə yeməyi zəif yiyir. Zəng elədik birinci gün ona, dedi ki, gətirək, baxın uşağa. Gətirdik, Ramin nəcisinə baxdı, dedi ki, Mətanət Rızayev infeksiyonluya göndərək. İkimiz onunla bir işləyəcəyik. Bu uşaqda heç ciddi problem yoxdur. Mənim uşağımda ciddi problem olmayıb. Ona adın qoydu. Mətanət aldatdı. Səbr eləyin. Belə xəstələrin çoxsu olub. Sağalacaqdır. Narahat olmayın. Aldatdı, aldatdı. Uşağın pisəyə qızdırması qalxdı. Uşaq köpdü. Ay həkim, bu nədir? Dedi ki, narahat olmayın. Birdən-birə sağalmaz. Tədricə sağalacaq. Elə 5 günü, 5-ci günü də oldu. 5-ci günə uşağa sistem qoyanda, sistemi qoyub gedib mesestralar. Deyib, biz burada durmalıdır. Gedib çay içək. Gedib onda uşaq əyağı tərpətibdir. Nə edibdir? Sistem çıxıbdır. Uşağın qanı çıxıbdır. Qanı axıbdır. Tez həkim gəlir. Tez yığışdırın, tez yığışdırın. Pasterizadı, ədiyalızadı. Aparırlar ki, heç kəs görməsin. Gəlin də özündən gedibdir. Özünə gedib bilsin deyir. Sonra sən tutmalı sanki deyir bunu. Anası hardadır deyir. Gəlsin deyir. Ana tutmalı. Ana həkimdir. Mən özüm evdə eləyərdim. Da sən kör olmuşsun. Mən gətirirəm. Mən müəllimliyi qurtarmayacağım. Mən o səhədi bilmirəm. Sə
deyirlər sikən kömək edir. Hə, hələ bir sistem. Biz bizim borcumuz götür sistem tutmaq. Hansı xəstəxanada baş verir? 2 saylı uşaq. İnfeksiyanı bax Qara Qarayev adına 2 saylı Əbülfəz Qarayev adına 2 saylı uşaq xəstəxanasının infeksiyon şöbəsində. Bağırsaq şöbəsi Mətanət Rızayeva şöbə müdürü də adı. Onun adı Qara gəlsin. Bax indi oturub həmən yenə orada işləyir, yenə də çayını içir. Bizim körpə balamız, günahsız balamız getdi həyatdan. Bizim balamız bu gün getdi. Sabah ay millət sizin balanız gedəcək. Ayılın, açın. O xəstəxanaya yön çöndərməyin. Yazıqdır balalarız. Bunların qanmamamazlığı, səhiyyə belə qanmamamazlığı, səhiyyənin gözü kör olubdur. Kör olub onun gözü. Oqtay Şirəliyevin gözü kördür. Gözü bağlayıbdır. Bilmirsən yatır ayılmırmı? Hələ qış yuxusundan durmayıbdırmı? Nədimi? Ayılmıyıb. Səhiyyəni başlı-başına bıraxıbdır. İnsanların qanını içirlər. Bütün sistemləri şılankın atan, bütün pambıq atan, spirt atan, hamısını özümüz aldıq. Hanı devlət? Bir dərman yoxdur, bir dərman yoxdur, bir dənə pambığı yoxdur. Mən əlinlə ölçür, əlinlə uşağın qızdırmasın, əlinlə ölçürlər, əlinlə, qızdırman əlinlə ölçür, termometr yoxdur. Baxın, ay millət, göndərirlər bu dərmanı al, bu dərmanı, dövlət xəstəxanasıdır bura, nə dərmanı al? Gündə bir dənə dərman gedir aldırırlar. Bizi heç kim qəbul etmir. Etmir, uşaq. Etmir. Rəhmətə gedəndən sonra anası əlində baxdı, bu küçə, o küçə, qaçaqaz. Qaçdıq, ancaq bizi heç kim qəbul etmədi. Gəldik burada polislər üstümüzə düşdü. Qaynar xətti, polisə zəng etdi, oradan muzuka verirlər. Burada bir zamqılav vıraç var, baş həkimin müavini. O da o sovet dövrünün termometri kimi. Baş həkimin müavini yekə eşşək boydaqadır, donuz boydaqadır. Görün mənim qolumu nə günə salıb. Mənim qolumdan tutdu, tələdi. Baxın, ay millət, ay insanlar. Mən yaşım, baş həkimin nəyə görə elədilər ki? Mən gəldim həkimi, uşağı gördüm, əlinə belə basır. Mən gəldim Mətanətin üstünə ki, söydüm ona, söydüm. Mən demirə söydüm hissinə. Uşaq ölüm, uşaq meydində nə istəyirsən? Mən onu tutdum yaxasına. Yaxasına tutanda o şey gəldi, mavin gəldi. Mənim qolumdan tutdu, sıxdı. Yekə eşşək boydağadır, eşşək boydağa. İnsan boydağı deyil, eşşək boydağa. Gəldi mənim qolumdan tutdu, fələdi. Mən divara dəydim. Qolumda bax, hissin yaxlar. Qolumu 4 gündür qolumu qaldıra bilmədim. Qadınlara da hücum edirlər. Siz deyir, bura niyə gəlirsiniz? Onda nə günah var deyir. Uşağı da gətirəndə uşaq çox yaxşı idi, normal idi. Körpə uşaq. Yaxşı idi. Mən o gəldim onu oynadı, sonra onu sistemi düz vurmadı. Dozirovkaya düşdü. Nə oldu, nə bilim. Uşaq hələ sistemdə olana. Sistemdə olana uşaqmək olmaz. Amma o birisi tip baksı gəlib 37 dərəcəyə nondurafen verir uşağa. Hərəsi bir söz deyir. Pul alır, 20 manat verir, deyir ki, bu uşağa dərman verir. Fondun puludur, bu fondun puludur. Sonra sizdən hərənizdən, hər uşaqdan 50 manat verməlisiniz. Sonra o həkimə mən özüm zəng etdim. Ay həkim, belə 6-cı günə küçdü, istəyirdik ki, çıxardaq orada. Ancaq o uşaq normal idi. Yox, mənim o qədər problemim var ki, mən gedirəm, hayır. Heç mənə insan kimi cavab verməkdir. Axırda mı? Xocalı da yanaları aşağı, iş günüdür. Xocalı da iş günüdür. İnsan üçün iş günüdür. Xanım, bizi heç kim qəbul etmədi. Uşağın meydi qucağımızda biz burada qaldıq, bizi qəbul etmədi. Bak, Xocalı da uşağın analarımız qucağında uşaq qalırdı. Bu Xocalıdır mı? 5-ci gündə iş günüdür. Ermənidir, Oqtay Şirəliyev. Niyə qəbul eləmədi? Niyə qoymadınız? Niyə qoymaz? Gəliydi, çar olmuş. Yedi, dərdin nədir? Meydi soxaydı onun gözünə. Erməni köpəy oğluna. Erməni donuz. Qoca köpək. Ay, Mehriban xanım, baxın. O ev sıraqını gedibdi. O kör olmuş, milləti qırır. O qoca köpək milləti qırır. Milləti. Mənim bu nəvəmdir. Bunun ölməsində mən günahkar Mətanət həkimi bilirəm. Mətanət həkimi səhlənkarlığı sayəsində oldu. Mətanət həkim kimi yox. Mətanət kabinetində mən uşağın yanında olurdu. Mətanət girir kabinetində oturur. Mürəbbə ilə, şokolad ilə çay içir. Medsestralar, xadimələr orada gəlir, uşağa dərman verir. Uşağa sistem qoyur. Uşağa orada onlar baxır. Uşağın qızdırması qalxıb.
Medsestra gəlir icazəsiz, həkimlər xəbər almamış. İstədiyi dərmanı verir ki, qızdırmanı mən endirəcəm. Deyirəm, ay xanım, bir həkim təyinatı oldu mu siz bu dərmanı uşağa verirsiniz? Deyir ki, biz neçə ildir burada bu işdə işləyirik, biz bilirik da hansı dərmanı vermək lazımdır. Həkim dedi, demədi, biz bilirik. Orada gör vəziyyət necədir ki, xadimələr də gəlir uşağa sistem qoyur, ayağını tutur. Uşağın ayağına sistemi qoyub, medsestralar gedir çay içir, gəzir koridorlarda. Uşağın ayağı, uşaq ayağını tərpədir, sistem orada çıxır. Qoy, uşağın ayağı, beni, haqsızlığı. Sistemi şlaka çıxır, qana. Qoy, dünya bilsin, bir dəqiqə, yer, uşağın işte. Pasteli, kravatı bütün qana boyanır. Bir də ana oyanır ki, qan apardı. Ay, ana çağırır, ay, balamı qan apardı. Gəlir mətanət həkim. Uşağın qanını kəsməkdən, uşağa xidmət göstərməkdənsə, uşağa yardım eləməkdənsə, çığırır, tez olun, pasteli ədiyalları yuyun. İz qalmasın. Ədiyalları yuduzdurur. Ədiyalar yuyulur, pasteli yuyulur, gəlir. Yuyan gəlir. Mən uşağın anası pasteli yuyandan sonra. Həmin gün ama bilmiyoruz da uşağa bir şey olmuyor. Həmin, o dəqiqə ölmədi. İki gün sonra. Beşinci günü. İki gün. Birinci günü rəhmətə. İki gündən sonra. İki gündən sonra uşağa yenə gətirirlər. Səhərsə sistem qoyurlar. Bu qızım yanında, uşağın anası yanında qalır. Mən gəldim ki, uşaq sistem altına ağlayır, ağlayır, ağlayır. Mən sestrə oturub orada. Deyirəm, axı uşaq ağlayır, dayanmır. Deyir, bu ağlağan uşaqdır da. Həmişə sistemdə uşaq ağlayan şeydir da. Kaprizli uşaqdır. Uşaq, mən sestrə xəbər bilmir ki, uşaq orada ölür. Mən deyirəm ki, ay xanım, deyirəm, çıxar şübirəsi. İnan çıxar, uşaq göm-göm göyərdi. Axı uşaq əldən getdi. Mən hay salandan sonra tip bacısı bilir ki, uşaq öldü. Bətanəti çağırdılar həkimi. Həkim gəldi. Ölmüş uşağı başlayır, masaj eləyir, masaj eləyir. Axır deyir, aşırat, da bu uşaq öldü, nə istəyirsən buna, da əl çək. Aparmışıq meyyət qucağımızda, baş həkimin yanına. Baş həkim meyyət qucağımızda bizə pul təklif eləyir. Deyir, səsinizi çıxartmayın, ekspertizaya verməyin. Mən sizə pul verim, gedin, onsuz da olub da, onsuz da uşaq ölüb da, aparın işinizi görün, dəfninizi eləyin. Daha onsuz da siz ona ekspertizaya versəniz, bizi qorxudur, bizə şeylik ki, yaracaqlar, uşağınız ikinci dəfə əziyyət çəkəcək, bizim qarşımıza belə qoyur, bizim ürəyimizi daha da qırır. Yəni ona baxmayaraq, biz uşağımızı apardıq ekspertizaya, çünki mən bilirəm ki, uşaqda heç bir ciddi problem yox idi. Sağlam uşağı gətirmişik, sadəcə uşaq az yeyirdi. Uşağın yeməməyinə görə biz müalicəyə gətirdik onu. Gələn kimi analizlər, ora bura, hər yerə, hara yazdılar, özəl özəri klinikalarına inanmırlar, özəl klinikaya göndərdilər bizi. İki dəfədən bizi analiz göndərdilər. Nəcis əhdirmişik. Heç özəl bir klinika. Özəl klinikada heç bir problem, heç bir infeksiya çıxmadı. Mətanət həkim deyir ki, ah, özəllər belə baxır da, necə yəni özünüz göndərmişsiniz, sonra da inanmırsınız. Uşağımız heç nədən sistem altında öldü. Uşağımın dozasını artıq verdilər. Sap sağlam uşaq, artıq doza verdilər. Sistemin altında. Təzədən ikinci dəfə gətirib dərmandı. Həmən o sistemi biri qotardı. Sistemi biri qotardı. Gətirdi başqa bir şüşədə caladılar. Həmin ona sistem. Siz ayaqdan sistem gedir uşağa. Ağzına dərman içirdi. Siz nə qəbul edib açsaydınız qeydiyyat almırlar? Qəbul şöbəsi. Bizim çünki bundan ikinci bu deyir. Bundan ikinci dəfə qəbul edəmədilər. Adını soruşmadılar. Səhiyyə nazirinin qabağına ikinci dəfə gəldilər. Uşaq qucağımızda meyid gəlir, bizi heç kim qəbul etmir. Bax, bugünkü kimi. Hələ bu gün yenə bu polis bizə müqavimət, o gün bizə müqavimət göstərdi, qovdular, bizi biabır etdirir. Bütün dərmanları da aldırdıq. Nə deyib qəbul edəmirlərsiniz? Deyir, yoxdur. Nazir abiddədir. Abiddədir. Nazir yoxdur, bu böyük strukturda. Bir şöbə müdürü, bir qəbul, burada bir adam yox idi, bizi qəbul edir. Uşaq klizma edirlər. Gəlib mənə deyir ki, bunu hər tip bacısı eləməz, deyir, mən eləyirəm, 5 manat pul ver. 2 dəfə, 3 dəfə gedir, deyir, mən 5 manat pul verdim. Kimi aralayırlar ki, hə, mənə pul ver, mən klizma edəcəm, mən sağ uşağa dərman vururam. Ana vurmalıdır, sən vurmalısan da, iynə. Qurdalı gətir, ver, mən 5 manatımı deyir, ver. Bax, bu da bizim istirahatın. Analoq olmayan səhiyyənin, bax, əyanın nümunəsi, bax, insanı belə edirlər. İnsan olmuraq biz. Biz nə bilim, kim olduq biz? Ooo, Mozambik, qara zəncirin hüququ i̇şte məndən artıqdır. Mənim heç bir hüququm yoxdur. 7 ay tamam olurdu. Gəl bura, gəl sən də bizim. Belə biz müstəqillik. Gəl, devlət, devlət. Niyə bizə kömək eləmişsin, niyə bu qatillər işə götürürsünüz? Biz müstəqillik,
Hər yerə biz adımızı salıb, mədəniyyətimizə səs salmışıq. Daha demir qan içən millətik biz. Biz qan içən, bizim səhiyyə qan içəndir. Qan içir. Baxın, ay Avropa, bütün dünya baxsın, bütün dünya şahid olsun. Körpə balam, qatilləri, qatillərinə göz yumurlar, körpə balam. Çıxmadı, niyə saxladı? Baxmırdı, deyərdim, baxmıram. Baxın, deyirlər, iş günü deyil, amma maşınlar var. İş günü deyil, işçilər də görür. Gedir, iş günü deyil, bu maşınlar niyə buraxır? Mən də iş günü deyil, gəlmir. İş günü deyil. Sağal verin, buradan eləyə durma. İş günü deyilsə, bəs... Geriyə durmasınlar. Niyə? Siz niyə qeydiyyət alınmasın? Niyə? Niyə geri durur? Söz özü deyil. Mən deyirəm, o yoldaşım, mən polisə qışqırmıram. Deyirəm, polisə vurmaq olmaz. Mən onu, sənin günahın yoxdur. Niyə üstündə qışqırırsınız? Mən özüm hirslənib, o içəri jurnalistini niyə buraxmırlar? Deməli, demokratiya var da, sən qışqırırsınız. Polis, nə demokratiya da, demokratiya. Jurnalisti niyə içəri buraxmırsanız? Bir nəfər gəlsin, çəkiş eləsin daha. Mən dadanım budur. Çəkişi dayandırıb gedə bilər içəri bir nəfər, sizə təhlil edilir. Mən dadanım budur, başqa adamım var. Bu qanunlarda, yəni əgər fəaliyyət demokrasiya deyirsinizsə, zəhbat azadlığı varsa, biz bilmirik. Niyə buraxmırız? Biz bilmirik. Qardaş, kişilər, jurnalistlərə yetmiş öy verir. Yalanla o jurnalistlərə öy verir, şeylə bilir. Və bunun burada öy alanlar burada var mı? Yoxdur. Kimin öyü var? Yalanla apar, web verir, bunu tərifləyin, bu ölkə belədir. Yalandı hamısı, bizi qırırlar da. Məsul şəxsi odur, bunlardır. Polis diktat buraxsın. Mən nə deyəsəm? Çəkin, əlbəttə olsun çəkin. Ördün ki, şu açın. Yox, heç buraxma onlarda, yanlarına ona görə deyirəm. Baxmadılar, çövbəni öldürdülər. Çövbəni ekspertizamdə cavabı nə çıxsa? Pulu alıb, yəni çövbəni alıb. And olsun, Peyğəmbər haqqı, heç müdüm yox. Bunlar yalanla deyirlər, elə-belə deyirlər. Məhkəmə, tibbi ekspertizi apardıq, verdi uşağı, uşağı yardırdıq. İndi bax, buradan bunlar puldan verəcək məhkəmə, uşaq bunların üzvatından ölübsə da yenə. Oradan pul, mən inanmıram. Tərsinə gələcək ki, yox, uşağın öz xəstəlikdən ölür. Halbuki xəstəlikdən ölmədi. Uşaq gəlir. Gedək bunlar da. Bunu indi qəbul ediblər də ailəmizdən bir neçə nəfər. Siz nə gözləyirsiniz? Orada nə deyəcəklər onlara? Sizin fikriniz nədir? Gözləntiniz nədir? Bu qəbuldan. And olsun Allaha, heç bir ümidim yoxdur. And olsun Peyğəmbər haqqı, heç ümidim yoxdur. Bunlar yalanla deyirlər, elə-belə deyirlər. Məhkəmə, tibbi ekspertizi apardıq, verdi uşağı, uşağı yardırdıq. İndi bax, buradan bunlar puldan verəcək məhkəmə, uşaq bunların üzvatından ölübsə da yenə. Oradan pul, mən inanmıram. Tərsinə gələcək ki, yox, uşağın öz xəstəlikdən ölür. Halbuki xəstəlikdən ölmədi. Uşaq gəlir. Can çıxa, can çıxa. Gedək bunlar da. Çıxaq görə burada, gedək. Allah bunların tutanasını da. Ayar doğundur, gelip gəlir. Ərkanda şikayət eləməyə gəlib, artıq polis əməkdaşları, hətta iki post patrol maşını var burada. Və mülki geyimlilər. Baxın, polislər gəlib, mülki geyimlər gəlib, iki post patrol maşını gəlib. Niyə belə edirlər sizcə? Yəni, bu təlaşın səbəbi nədir? O, zopa üsuludur burada. Qəbul zat yoxdur, zopa, dubinka. Paya üsulunla bizim. Nə gəl, bunlar ikinci dəfədir mən gəlirəm bura. İkinci, üçüncü, bax, qəbul zat yoxdur, heç nə yoxdur. Heç nə yoxdur, heç bir... O, qalxoz vaxtı yenə qalxozda gedirdim təbir, sədir qəbul etsin. Zam qılav vuras, Allah haqqı, nə xələtsiz, nə bilsə. Gəldim qadınlara müqamət göstərdim, yabırçılıq edir. Uşağın meydi bucağında, uşağın meydi bucağında, onu iki əliyir. Heylə haqsız. Olur elə, zam, sən kimsən, ay kişidir, zam qılav vuran. Dedim, sən heç çobanı oxşamışsan, o Sovet dönəmində ferma müdürüsən. Səndən nə həkim olar? Özdə zam qılav vuran.
baş həkimin mağını. Adını bilmədim, baxdım biz. Biz sırrı boyunun biriydi. Bizi gəldi yalanla orada. Kadınları itelerdi, kolunu karattı, onu vurdu. Avrupa, bütün dünya baksın, bütün dünya şahit olsun. Körpe bala, katilleri, katillerine göz yumurlar, körpe bala. Başı çıkmadı, niye sakladı? Bakmırdı, değerim, bakmıram. Bakın, değil mi? İş günü değil ama maşınlar var. İş günü değil mi? İşçiler de gördü. Nedir, istiyorlar. İş günü değil mi? Bu maşınlar niye bırakın? Ben de iş günü değil mi? İş günü değil. Sual verin, bu buradan geliyor. İşçi ödeyse ben... Geriye dur maşınlar. Niye? Siz niye geri diye kalmışsın? Niye? Niye geri durur? Sözünüzü deyip... Başkaları sağdır. Polisler olma. Polisler durma. Polisler durma. Tokunma, yavaş. Öz sözümü de. Kendimizi. Siz uzakta değil. Niye başasınız olalım? Uzakta değil, onay olma. Uşağı verin, uşağı verin. Polisler olma. Sizden gözlemişti, kim şahımız olacak? Niye öldürdünüz? Polis dona cebi. Benim de hakkım var. Benim de hakkım var. Şivaliye kör olsun. Polise cebi. Polisin günahı yok. Hakkım orada. Niye geldin? Ne kömeğiniz? Kömeğiniz dedim. Ev kucağımda gelmiştim. Kömeğiniz. Niye çekmeyeceksin? Niye tedbir göreceğiz öyle lazım. Ne tedbir göreceğiz? Hiçbir tedbir görmeyeceğiz. Yalan verip nazlığa danışmayın. Metanette pul arzım veriniz olduğunu. Ne cazı ver maşına. Geçsin. Geçsin. Ne maşınız icazı verin. Körpe balam. Özde hastahane bütün dermanlar gönderildi. Kristal bütün dermanlar. Körpe balamızı metanetin sahibi. Hekim sehlen karına körpe balamız elimizden gitti. Ay millet eşidin. Canımız gitti. Sizin de balanız sabah olacaktı. İnanın mı? Ulan katildi. Metanet sahibi katildi. Ona da pateşka veren sehiyedir. Sehiye pulu alır. Sehiye kimlere der? Gedin de ilişsiz eli. Bakın ay millet. Açılın ayılın. Hekimlere üz tutmayın. İki sayıl uşak hastahanası üz tutmayın. Metanet Rızaeva var orada. Onun yanına gitmeyin. Alim 10 milyon sağ dünyaya gelmişti. İndi onu qeyd eləyiz, bayram elədiz. Axı bunu da indi gəlin qeyd eləyək də. Axı 10 milyonuncu gəldi. Neçə milyonu getdi bəs? Bir nəfər gəldi, neçə nəfər getdi? İndi gör kimi balamızı əlimizdən aldılar. Bu öz insanlığa yaraşmayan hərəkətdir. Uşağın meydi qucağında yaratmışdır. Mühafizəçi bizi içəri buraxmır. Uşağın meydi qucağında olmalar. Bu Xocalı da olardı ki. Xocalı da anaların balaları qucağında qalmışdı. Biz burada Xocalı soyqırımı idi mi? Uşağımızın qatilini axtarırıq. Biz Oqtay Şirəliyevin qəbuluna gəlmir. Meyit qucağımızda qaldı, bizi qəbul etmədi Şirəliyev. Xanım, bu həftə ərzində burada ikinci etiraz aksiyasıdır və dəfələrlə olub ki, körpələr oldu. Daş üçüncü. Bizim ikinci. Sizcə, baxın bu qədər, baxın bu qədər ölümlər olur, bu qədər körpələr ölür. Sizcə, nəyə görə Səhiyyə Naziri dəyişmir, bu baş həkimlər cəzalandırılmır? Niyə sizcə? Bu əsr soyqırımdır, genosiddir. İnsanları qırırlar. Nə dəyişir? Hak adalet ancaq boğasın bir-birimizi, ancaq bu ölümləndir, hak adalet. Gələ bir-birimizi boğaq, öldürək. Deyir ki, ekspertizəyə deyir, uşaq aparmayın, deyir. Özü deyir, həkimin, deyir, gəl sizə bu qədər pul verim, deyir, ekspertizəyə aparmayın. Xanım, hara keçir? Hara keçir, xanım? Keçir, hara keçir? Qəbula keçir? Haradan keçir? Buradan da, buradan. Qəbula keçir, xanım? Bəs bayaq deyirdiniz bizə iş gün deyil. İş gün deyil, həmələ deyil. Bəs mənə deyil. Həkəbədə düşdü. Həkəbədə gəlir ki? Bizi 10 gündə belə, heç kim qəbul etmək. Deyirdi, burada adam yox. Yox, tək onu yedir, biz də gedək də. Bu da geçsin, daha geçsəcə. Mən onu şuşan yaparım öləndə. Bilmirəm, jurnalistlərdə buraxın, keçsin, kəsin. Mən bilmirəm orada niyə edəcəklər. Təpəni dəyişdir, öldürəcəm elə səllə. Ağa, jurnalistləri buraxın. Mən al, məni qəbul elə uşaq. Mən də gedirəm sənə. Qoy keçsin, daha nəyə gedirəm? Orada keçsin, nəyə? Mən orada uşaqlarım, nəyə günü qoymuşsun? Nəyə günü qoymuşsun? Nəyə günü qoymuşsun? Nəyə günü qoymuşsun? Yürüş edəndə nə olur? Ayo bir çeyden de ne olur bir adam. Özür dilerim. Ya ben yani böyle uşağım. Ben olmuşam orada uşağım. Olmuyorsun. Ben de yürü geçsin. Koyun geçsin. Yavaş koyun. Koş sorusun. Ya orada geçsin. Ben oradan ben uşağım. Ben yürü koyuyorsun. Ben de olur. Ama ya da dur gel. Ben yürü koyuyorsun. Şu halı çeksen daha. Dur yerde gel. Yürü çeyden de ne olur. Ayo bir çeyden de ne olur bir adam. Özür dilerim. Ya ben yani böyle uşağım. Ben olmuşam orada uşağım. Olmuyorsun. Koyun geçsin.
Yavaş koy, koş sorusu da o da polisti gel ondan da. Hamsın yalan dersin ne kabulü? Abet vakna düşmüşüz biz. Belki abetti. Abetti. Şikayetçi kimdi burada kabul edilir? Kimdi burada məsul şəxsi, nə vəzifəsi nədir burada? Kimdi kabul edilir? Bilmedi. Heç var ki, kabulü bilinir ki. Xadimə də Allah bilir kimdi. Necə palatalarda xadimələr gəlir sistem qoyur. Burada da Allah bizi kabul edilir, xadim olacaq. Anasını gəl bakalım. Şikayetçi ne? Dostu Jurnalistlərin biri gəlsin. Siz bilmirsiniz içeride kim çağırdı kanunu. Ebe deyirek aşçarlık, demokratya be bu jurnalisti niye bırakır birini bizine? Köpek, ben bunu jurnalist tapanmadım, bir devlet sizi tapanmadım. Şimdi güçle bunlar sağ olsun. Bunun birini oraya bırakmalısınız değil mi? O kendi bizi kabul edin. Kabul edin, kim bu vazifesi nedir? Diyebilirsiniz. Siz bilmirsiniz. Size demeyi olmaz. Yalnız o yüzden açıklayacak, bizim salatımız yok. Kim kabul edilir? Bir nefes geçer mi? Salahın üzerinde bize değil. Saber, şimdi çekiyorsun. Kim kabul edecek o bilinmir. Mesul ne yok der. Nazili mesul. Kardeş ben değiller Azerbaycan'da demokratya, inşafımız demokratya yol. Bu ne demokratya? Benim şahımı kırırlar. İçeri bırakmır, jurnalistin sözüne kulak asmır. Bu nedir? Demokratya olmasıydı. Siz polisinizden kışkırmaz. Ben sana kışkırmıram. Sen pakoruna hürmet edirem, ey mi? Koy sözümüzü deyelim. Elçin usta, canlı yayımda, canlı yayımda. Olsa tutsaz da silemeyiz. Canlı yayımda, olsa tutsaz silebilmiyiz, silemeyiz. Qəbula gedən vətəndaşların yanına polis gəlir. Və mülkü geyimli şəxs.